وَمَا أَرْسَلْنَا مِن قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ إِنَّ الْحَمْدَ لِلَّهِ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ وَنَسْتَغْفِرُهُ وَنَعُوذُ بِاللَّهِ مِنْ شُرُورِ أَنْفُسِنَا وَمِنْ سَيِّئَاتِ أَعْمَالِنَا وَمَنْ يَهْدِهِ اللَّهُ فَلَا مُضِلَّ لَهُ وَمَنْ يُضْلِلْ فَلَا هَادِيَ لَهُ وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد فإن أصدق الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أزوى محترم سلمالار. Bugün Allah Subhanahu Taala'nın bize verdiği fırsat sayesinde, bize bahşettiği nimet sayesinde onun mübarek kitabından bir ayeye dokunacağız. O da Allah Subhanahu Taala'nın öz hakkı barədə danıştığı bir ayedir. Hansı ki o Allah Subhanahu Taala'nın elə bir haqlarındandır ki, peyğəmbərlərin göndərilməsinə, kitabların nazil olmasına və bütün kainatda Allahın gücü və qüdrəti sayəsində nələr baş verirsə, hamısı Allahın bu haqqı iqrar olunsun deyədir. Allahın bu haqqı ödənsin deyədir. Bu da ya Allah Subhanahu Taala'nın tövhidi, uluhiyyə haqqıdır ki, yəni Allah Subhanahu Taala tək olaraq ibadət olunsun. Baxmayaraq tohidin başqa növləri də var, rububiyyət kimi, asma sifətlər kimi, ancaq insanlar həmişə və yaxud da daim çox vaxt tohidin bu məsələsində xataya düşüblər. O da nədir? Tohidin uluhiyyə növündə. Bəzən o tohid əbədiyyə deyə adlanır. Yəni ibadət tohidi. Və peyğəmbərlər hər qövmə göndərildikdə onların göndərilmə səbəbi məhz insanı tövhid-i uluhiyyədə düşdüyü xatadan çəkindirmək. Yəni, daha açıq desək, Allah subhanahu ta'ala haqqı olan ibadəti Allahdan qeyrisinə yönəltmək və yaxud da Allahla yanaşı qeyrisinə yönəltmək və yaxud da Allaha hər hansı bir şəriyyətin əmr etmədiyi və yaxud da şəriyyətin qadağan etdiyi bir yolları vasitə tutub Allaha yaxınlaşmaq. Və Quran-ı Kerim ümumiyyətlə başdan başa hamısı tövhid barədə danışır. Hamısı başdan başa tohid barədə danışır. Birdən bəzisi deyər ki, yaxşı Quran-ı Kerimdə ayətlər var ki, qıssalardan danışır. Əvvəlki tohidlərin, qövmlərin halından danışır. O zaman onlara deyirik ki, Allah subhanətə onları zikr etməsində də məqsəd tohiddir. Nə üçün? Onlardan bəzilərini Allah subhanətə Allah tərifləyir. Gözəlliklərə, neymətlərə nail olmağından, zəfərə, uğura, qələbəyə nail olmaqlarından danışır. O da onları tohidi həqiqi olaraq tohidi həqiqi bir şəkildə tətbiq etməklərinə görə idi. Və yaxud da hər hansı bir qövmlərin zəlil olmasın, bədbaxt olmasın və məğlub olmasından danışır, o da onların tohidi tərk etməsinə görədir. Birdən yaxşı birisi deyər ki, Quran-ı Kerimdə Allah subhanahu ta'ala əhkəm ayətlərindən danışır. Biz də deyirik ki, Allah subhanahu ta'ala məhz əhkəm ayətlərin hamısını indirib ki, Allaha tohidlə kamil şəkildə və gözəl bir şəkildə ibadət olunsun. O ki, qaldı ki, açıq-aşkar əqidə ilə bağlı, tohid ilə bağlı, və xüsusən Məkkədə nazlanan ayələr, orada açıq-aşkardır ki, Allah subhanahu ta'ala orada öz haqqı olan tohid barədə danışır, tohidin uluhiyyə növü barədə danışır və bəzi ayələr də var ki, ümumiyyətlə tohidin hər bir növün əhatə edir Allah subhanahu ta'ala bu ayələri ilə. Bugünkü danışacağımız bu ayə isə Allah subhanahu ta'alanın Həd surəsində indirdiyi ayədir. Ümumiyyətlə, Allah subhanahu ta'ala Quran-ı Kerimdə misallar çəkir. Quran-ı Kerimdə misallar çəkir. Bu da ona görədir ki, hər bir kəs Quran-ı Kerimi anlasın, başa düşsün. Quran-ı Kerimdə bəzi ayələr var ki, onu hər kəs başa düşmür. Bəzi ayələr var ki, ümumiyyətlə, yalnız və yalnız alimlər onu başa düşür. Bəzi ayələr də var ki, heç alimlər belə onun sirrini aça bilməyiblər. Amma o ayələr ki, Allahın haqqı olan, tohid barədə, yəni Allahı təkləşdirmək barədə nazil olub, Allah subhanahu ta'ala o ayələri elə bir şəkildə təfsir və təfsir edir ki, hər kəsə bəlli olsun. Heç bir kəsin hüccəti və bahanəsi qalmasın Allah yanında. Çünki Allahın ədalətindəndir ki,
Allah subhanahu teala eğer bir şeyle insanlar mükellef kılırsa, onu tam ve kamil şekilde onlara çatdırır ve öğretir. Ve bu danışacağımız ayet de həmin misallardandır. Allah subhanahu teala bunu misal çekir ki, insanlar iğrenç şirk əməldən əl çekib, tek Allah'a ibadet etsinler. Ve çok güzel bir şekilde Allah subhanahu teala bu misalla onu onlara başa salır. Böylelikle Allah subhanahu teala belə buyurur. Ya eyyuhen nas, ilk olarak ayet belə başlayır. Ey insanlar, ey insanlar. Kur'an-ı Kerim'de müraciətlər cürbəcür gəlir. Bəzilərində gəlir ki, ya eyyuhellezine amenu, ey iman gətirənlər. Burada xitab yalnız ve yalnız müsəlmanlara aiddir. Bəzi ayələrdə gəlir ki, ya ulul elbab, ey ağıl sahibləri. Ağıl sahiblərinə müraciət olun. Yəni Allah Subhanahu taala deyir, ağıl sahibinizsə düşünün, dərk edin və görün Allah nə buyurur. Və bəzi ayələrdə məhz bu ayədə onlardan ki, gəlir ya eyyuhen nas, ey insanlar. Burada müraciət bütün bəşəriyyətə gəlir. Bütün bəşəriyyətə. O kəslər ki, həddi bulğa çatıb və ağıl sahibidirlər. Allah sadece ya eyyuhen nas, ey insanlar. Duribe meselun. Misal çəkilir. Misal çəkilir. Alimlər misal çəkilir o bəndə. Yəni ki, misal bəyan olunur. Nəinki misal çəkilir, əksinədir misal bəyan olunur. O ki, qaldı ki, Allah subhanahu demək ki, burada misal, misal sözü vardı. Alimlər deyirlər ki, yəni təcüblü bir şəkildə və açıq aydın bir şəkildə misal çəkilir. Məhz bu ayədə. Fəstəmi'u ləh. Fəstəmi'u ləh. Ona qulaq asın. Demək Allah subhanahu teala buyurdu ki, bura qədər ki ayənin hissəsində ey insanlar, yəni bütün insanlar, bəşəriyyət, ey insanlar, misal çəkilir. Buna qulaq asın. Fəstəmi'u ləh. Ərəb dilində bəzən eşidin, dinləyin sözü isma'u şəklində gəlir. İsma'u. Bəzən də istəmi'u şəklində gəlir. Ola bilsin, gələ bilər ki, məsələn, onun feil madisi, yəni keçmiş zamanda o feil belə işlənir. Səmi'a, amma bu ayədə gələn isə istəmi'a. Əslində kökü eynidir. Sin, mim, ayn hərflərindən ibarətdir hər ikisində. Sadəcə burada ərəb dilinin adətlərindən və qaydalarındandır ki, bəzən feillərə hərflər əlavə olunur. 1, 2 və yaxud da 3 hərflər ziyadə olaraq əlavə olunur. Və bəlağət alimləri deyirlər ki, nə qədər ki dir feilə hərif əlavə olaraq öz əslindən, öz kök hərflərindən əlavə hərif əlavə olunursa, bu onun mənasının da əlavə olmasına dəlalət edir. Yəni mənasının da zənginləşməsinə dəlalət edir. Məsələn Allah Subhanahu taala Qurani Kərimdə buyurur ki, "Va umur əhləke bis salati fastabir alayha." Deyir ki, əhlinə namazı əmr et və sən də onlarla birlikdə səbr et. Namazın üzərinə səbr et. Əslində orada ısbır sözü gələ bilər. Səbr et. Amma istabr, ora ta hərfi də əlavə olaraq əmr oldu. Bu da o deməkdir ki, tamam və kamal şəkildə səbr et. Burada da Allah Subhanahu taala demədi ki, isma'u leh, fəsma'u leh. Dedi ki, fəstəmi'u leh. Yəni o deməkdir ki, diqqətli bir şəkildə qulaq as. Elə bir misal çəkilir ki, diqqətli bir şəkildə qulaq as. Alimlər bu ayənin təfsirində deyirlər ki, ey tədəbbəruhu haqqa tədəbburihi. Deyir, onu deyir, gözəl bir şəkildə tədəbbür edin. Yəni, yaxşı bir şəkildə anlayın. Çünki deyir, qulaq asmaq, qulaq asmaq, fikirləşmədən, dərk etmədən onun heç bir faydası yoxdur. İnsan sadəcə nə isə eşitməsi, ona kifayət deyil ki, insan o eşitdiyi şeydən fayda çıxartsın və yaxud onun mənasını anlasın. Ola bilsin, insan bir anda, birdən artıq bir neçə şeyə qulaq asa bilər və olan heç birində anlamaya bilməz. Amma mənasına baxdıqda, məna nədir? İnsan eşitdi, qulaq astı. Amma Allah sonunda burada deyir ki, diqqətlə qulaq asın, fəstəmi, onu başa düşərək, başa düşmək üçün qulaq asın. İnnəl-ləzina təd'una min dunillah. Həqiqətən o kəslər ki, Allahdan qeyrisinə ibadət edirlər, artıq Allah subhanahu taala başladı misal çəkməyə. Ayənin müqəddəməsini verdi və sonra başladı misalı çəkməyə. İnnəl-ləzina təd'una min dunillah. O ki, həqiqətən də o kəslər ki, Allahdan qeyrisinə ibadət edirlər, yəni bütlərə ibadət edirlər və Allahdan qeyrisinə ibadət etmək sadəcə o deməkdir ki, insan bütlərə ibadət etsin. Sadəcə o deyil.
Bəzi insanlar İsa aleyhisselama ibadet edirlər. Bəzi insanlar Uzeyr aleyhisselama ibadet edirlər. Bəzi insanlar övliyalara ibadet edirlər. Bəziləri imamlara ibadet edirlər. Və insanlar cürbəcür özlərinə ilahlar seçiblər. Qədimdə də bu dövrdədir. O zaman ki, artıq Nuh aleyhisselamın devrindən ki başladı insanlar Allaha şərik qoşmağa, o gün bugün insanlar cürbəcür şeyləri Allaha şəriklər qoşurlar. Sonra Allah subhanahu ta'ala belə buyurur. Lən yaxlıqu zubəbən və ləv içtəmə'u ləh. Bir onlar heç bir şey yaratmağa qadir deyirlər. Onlar heç bir şey yaratmağa qadir deyirlər. Hətta deyir, onlar hamısı bir yerə topalaşsa belə. Söhbət kimdən gedir? Allahdan qeyri ibadət olunan şeylərdən. İstər Peyğəmbər olsun, istər büt olsun, istər övliyə olsun, kim olursa və yaxud nə olursa olsun fərqi yoxdur. Allah subhanahu taala meydan oxuyur. Allah subhanahu taala özündən başqa ibadət olunan hər bir şeylərə meydan oxuyur. Deyir ki, əgər onlar hər hansı bir şeyi yaratmağa toplaşsalar, onu yarada bilməzlər. Yəni, heç vaxt. Burada lən ədatı gəlir, o da göstərir ki, heç vaxt. Alimlər bu ayın təfsirində deyirlər ki, həmin o Allahdan qeyrilərinə ki, Allah subhanahu meydan, meydan oxuyur ki, deyir, hətta deyir, onlar bir yerə toplaşsalar belə, deyir, yəni o məna verir ki, hətta bir-birlərinə yardımlaşsalar belə, hər hansı bir şeyi düzəltməkdə bir-birlərinə yardımlaşsalar belə onu düzəldə bilməzlər. Və Allah Subhanahu taala ayədə misalı milçəyin misal çəkdi. Dedi ki: "Lə yəxluqu zubəbə və ləv ictəməu lə." Deyir ki, onlar hamısı bir yerə toplaşsa belə milçəyi belə yarada bilməzlər. Ta hətta deyir bir-birləri ilə yardımlaşsalar belə. Və alimlər deyir ki, burada Allah Subhanahu taala bu ayədə milçəyi zikr etməsi, Allahın bu ayədə milçəyi zikr etməsi ona görədir ki, çünki deyir o deyir Allahın yaratdıqları şeylər içində ən aşağıda olanlardandır. Yəni ən zəiflərindəndir. Həmçinin ən dəyərsiz olanlarındandır. Allahın yaratdıqlarının içində ən dəyərsiz olanlarındandır. Və həmçinin də insanların ondan qaçdığı bir şeydir. Yəni insanların çirkindiyi bir şeydir. Ancaq buna baxmayaraq Allah subhanahu taala özündən qeyri ibadət olunanlara meydan oxuyaraq ən aşağı bir şeyi misal çəkir. İnsanların çirkinliyi, zəif, dəyərsiz bir şeyi misal çəkir. Ki, əgər onlar hamısı bir-biri ilə yardımlaşıb çalışsalar ki, əgər bir milçəyi düzəltməyə, yaratmağa, deyir ki, onu dir yarada bilməzlər. Və deyir ki, alimlər bu ayənin təfsirində, deyir ki, bu o deməkdir ki, nə qədər ki, şeylər varsa, hansı ki bizlərə məlumdur, onların içindən hər hansı bir şeyi seçib, onu yaratmağa çalışsalar, onu surətinə gətirməyə çalışsalar, onun misalında bir şey yaratmağa çalışsalar belə, onu bazaran deyirlər. Onu bazaran deyirlər. Və deyir ki, bu deyir Allah subhanahu taalanın deyir yaratdıqlarından ən azı və ən zəifi olandır. Bunu yarada bilmirlərsə başqaları necə? Və bu da deyir onların bir daha zəlilliyini göstərir. Və deyir ona görə də Allah subhanahu taala ayda dedi ki, hətta deyir hamısı bir yerə topalaşsa belə, yəni onların tam olaraq Allah subhanahu taala acizliyini bəyan etdi. Sonra Allah subhanahu taala öz sözlərinə belə davam edir. Və iyyaslubuhumu zubabu şeyə la yastanqizuhu min. Deyir əgər milçək onlardan bir şey götürsə, onlar onu geri qaytara bilməzlər. Əgər milçək onlardan bir şey götürsə, onlar onu geri qaytara bilməzlər. Birinci biz dedik ki, milçək çox aciz bir Allahın yaratdıqları içində bir məxluqdur. Amma digər məxluqlara nisbətən biz bunu deyirik. Ən zəifi, ən acizidir. Digər Allah Subhanahu yaratdıqları məxluqlara nisbətən deyirik. Ancaq milçəyin özünə dərindən baxsaq belə, onunla tanış olsaq, onun yaradılışı ilə ona verilən, digərlərinə verilməyən bir şeylərə və görər ki, doğrudan da milçək də elə belə bir şey deyil. Milçək də elə belə bir şey deyil. Və hətta bugün elmin nə qədər yüksək nailiyyətlərə çatdığı bir halda bunu yaratmağa qadir deyildir. Bunları müasir elm
Sübut eləyir ki milçək Allahın ümumiyyətlə məxluqatın içində ən çox inkişaf eləyən bir şeylərdəndir. Ən çox inkişaf eləyən şeylərdəndir. Yəni hədsiz sürətlə inkişaf edir. Həmçinin bunun barədə deyirlər ki, onun gözündə, təkcə bir gözündə bir baxışda 200 kadr yaranır. Bir baxışı ilə 200 kadr yaranır onun gözlərində. Həmçinin deyirlər ki, onun ecazkarlığı barədə, yəni onun Allah Subhanahu taalanın qüdrətinin ecazkarlığı barədə milçəyin yaradılışında deyirlər ki, onun bədənində 10 milyon zərrəciklər bir yerə toplanır. 10 milyon zərrəcik bir yerə toplanır. Həmçinin deyirlər ki, milçəyin bəzi növləri var ki, bir saniyədə qənədin 200 dəfə çarpır. Bir saniyədə 200 dəfə qənədin çarpır. Həmçinin milçək yeganə qanat verilən heyvanlardandır ki, bir qanadın digər qanadından müstəqil olaraq hərəkət etdirir. Bir qanadın digər qanadından müstəqil olaraq hərəkət etdirir. Və bunu da başqa heyvanlar, başqa uçan heyvanlar bacarmırlar. Onlara bu verilməyib. Baxmayaraq ki, bu milçəklə Allah dərgahında yaratdıqlarının ən zəifidir. Baxın, Allah Subhanahu nə qədər böyük güc və qüdrət sahibidir. Allah o kəslərə hidayət versin ki, Allahı dəyərləndirmirlər. Və o ki, qaldı ki, Allah Subhanahu buyurduğu ki, əgər o milçək onlardan bir şey götürsə, onu geri qaytara bilməzlər. Və həqiqətən də Allahdan qeyri ibadət olunan hər hansı bir şeylər heç bir şeyə qadir deyil. Özün qorumağa belə qadir deyil. Görsən ki, milçək nəinki onlardan bir şey götürür, milçək gəlir onların üzərinə nəcisin qoyur gedir. Onlar özlərini nəcisdən belə qoruya bilmirlər. İnsanlara necə fayda verirlər? Yəni, Allahdan qeyrisilə ibadət eləyənlər bu qədər mi dar düşüncəli insanlardır? Allahın bu cür bəyan etdiyi açıq aydın ayələri anlamırlar. Və yaxud anlamaq istəmirlər. Çünki anlamaq istəsələr çox asandır anlamaq. Allah s.ə.v. elə bir şəkildə bəyan edir ki, öz ayətlərin asan şəkildə başa düşülür, xüsusən də bu mövzuda. Doğrudan da çox asan başa düşülür. Allah Subhanahu taala buyurdu ki, bu ayədə milçək onlardan bir şey götürsə, onlar onu geri qaytara bilməzlər. Bu iki müasir elm sübut eləyir ki, həşəratlarla məşğul olan alimlər sübut eləyirlər ki, milçəkdə olan həzm etmək qüdrəti başqa bir heyvanlarda yoxdur. Milçək sadəcə ağzı ilə bir şeyə toxunması artıq o şeyin onun bədənində həzm olması deməkdir. Onun dodaqlarında, ağzında elə bir maddələr var ki, o məsələn, deyək ki, bir pəsox dənəsin, şəkər dənəsi gəlir, toxunursa, onu götürürsə, artıq milçəyin ağzı ona toxundusa, artıq o həmin əvvəlki pəsox şəkər dənəsi deyil. Artıq o öz maddəsini tamamilə dəyişir. Və dərhal milçəyin ona sadəcə toxunması ilə artıq o milçəyin bədəninə həzm olaraq gedir. Və burada da Allah Spantala buyurur ki, əgər milçəkdir onlardan bir şey götürsə belə, onlar onu geri qaytarmağa qadir deyirlər. Və doğrudan da milçək, nəinki o cansız ibadət olunanlar, hətta canlı ibadət olunanlar, hətta bu inkişaf etməkdə olan elm, və yaxud o elmin əhli, və yaxud onların istifadə etdiyi dəzgahlar, cihazlar, alətlər, hamısı bir yerə toplansa, milçəyin götürdüyü o bir şəkər tozun geri qaytarmağa qadir deyirlər. Nəinki o cansız daşlar, ölülər, qəbirlər və s. Və başqa məsələlər necə şəfa verməkdir, ruzi verməkdir, bu kimi şeylərə necə qadir olurlar? Milçəyin götürdüyü bir şey qaytarmağa qadir deyirlərsə. Və yaxud milçək onların üzərinə qoyduğu bir nəcisi özlərindən uzaqlaşdırmağa qadir deyirlərsə, başqa şeylərə necə qadir olurlar? Şəfa verməyə, ruzi verməyə, nəzir qəbul etməyə, qurban qəbul etməyə və yaxud Allahla kimlərinsə arasında vasitəçi olmağa necə qadir olurlar? Sonra Allah Subhanahu taala belə buyurur. Da'afa talib vel matlub. İstəyən də, istənilən də acizdir. İstəyən də burada nəzərdə tutulan, həmin Allahdan qeyri ibadət olunanlardır. Aziz istəyən aciz, yəni o ibadət olunanlar o şeyi qaytarmağa və yaxud hər hansı bir şeydə acizdir. Sonra Allah Subhanahu taala dedi ki, vel matlub. İstənilən də acizdir.
Hər ikisi acizdir. İstəyən də, istənilən də. Sonra alimlər deyirlər ki, bu Allah Subhanahu Taala'nın sözləri bayədə. Deyir ki, Allah Subhanahu Taala burada deyir, istəyəni istənilənlən aciz tutdu. İstəyəni istənilənlən aciz tutdu. Yəni bütün milçəkdən aciz tutdu. Yəni hər hansı bir şeyə qadir olmaqda ibadət olunan o şeyi Allah Subhanahu Taala milçəkdən aciz tutdu. Təsəvvür edin ki, kimsə gedir hər hansı bir qəbrin qarşısında durur, ona ibadət edir. Burada söhbət qəbrin sahibindən getmir. Kim ola bilsin, o doğrudan da salih insandır və yaxud da xeyr. Söhbət burada qadir olmaqdan gedir. Qadir olmaqda Allah Subhanahu Taala onları milçəkdən də zəif hesab etdi. Çünki birinci onları zikr etdi. Da'ifat talib vəl mətlub. İstəyən də acizdir, istənilendir. Həmçinin ən azından onu milçəkdən aşağı tutmasa belə, ən azından milçəklə bir yerdə zikr etdi. Ən azından milçəklə bir yerdə zikr etdi. Amma əslində milçəkdən də aşağı tutdu onların qüdrətin. Milçəkdən də aşağı tutdu. Çünki niyə görə? Alimlər deyirlər ki, bu Allahdan geri ibadət olunan şeylər cansız, ölü, bərk, tərpənməyən bir şeylərdir. Amma milçək isə canlı, yaşayan, qidalanan, özünə bəzi mənfəətlər götürən canlı bir heyvandır. Hətta milçək belə onlardan qadirdir. Və həmçinin Allah Subhanahu Taala bu ayədə demək istəyir ki, o Allahdan geri ibadət olunanlar, hansı ki misal çəkildi ki, milçək onlardan nə isə götürür, deyir, onlar məğlubdur, milçək isə qalib gələndir. Yəni, milçək onlara qalib gəlir, qüdrət məsələsində. Milçək onlardan nə isə götürür, qaytara bilmirlər. Milçək gəlib üstlərinə nəcis qoyur, dəf edə bilmirlər. Həmçin nəyin ki, milçək onlardan qadirdir, milçək onlara qalibdir, onlar isə məğlubdur. Və həmçin alimlər deyirlər ki, bu da Quran-ı Kərimin sonsuz bəlağətinə dəlalət edir. Allah Subhanahu bu şəkildə misal çəkməyi Quran-ı Kərimin sonsuz bəlağətinə dəlalət edir. Həmçinin Allah Subhanahu Taala öz mübarək kəlamların bu ayələrlə sona yetirir. Belə buyurur. Mə qadərullahi haqqa qadri. Onlar Allahı layiqincə dəyərləndirmədilər. Onlar Allahı layiqincə dəyərləndirmədilər. Alimlər deyirlər ki, dəyərləndirmədilər, yəni Allahı haqqı ilə tanımadılar. Lazımı şəkildə, Allahın istədiyi şəkildə Allahı tanımadılar. Əksinə deyir, ona şəriklər qoşdular. Ona şəriklər qoşdular. Hansı ki Allah Subhanahu Taala bu ayədə o qoşulan şərikləri güc və qüdrət yönündən milçəkdən də belə aşağı tutdu ki, onlar heç bir şeyə qadir deyillər. Hətta milçəyin qadir olduğu bir şeyə onlar qadir deyillər. Sonra uca Allah bu gözəl mübarək kəlamları ilə ayəni başa çatdıraraq belə buyurur. İnnallaha la qaviyyun aziz. Həqiqətən də Allah odur ki, güc və qüvvət sahibi olan. Odur ki, güc və qüvvət sahibi olan qavi və aziz. Alimlər deyirlər ki, Allah Subhanahu Taala güclüdür öz dostlarına, öz sevimli qullarına kömək etməsi ilə. Qavidir, yəni güclüdür öz dostlarına kömək etməsi ilədir. Həmçin Allah əzizdir. Öz dostlarına düşmənçilik edən insanlardan intiqam almağı ilə. Allah güclüdür. Öz dostlarına köməyi ilə və Allah əzizdir, öz dostlarına əziyyət verən, onlarla düşmənçilik eləyən insanlardan intiqam almaqla. Bəli, qardaşlar, bu sadəcə Quran-ı Kərimdən bir ayə idir danışdıq. Və Quran-ı Kərim necə ki, dedi, başdan ayağa tohid barədə danışır. O ayələrin bəziləri açıq aşkar tohiddən danışır. O insanlar ki, Allahı dəyərincə qiymətləndirmirlər, onu haqqıca dəyərləndirmirlər. Lazımı şəkildə Allah və Rasulunun öyrətdiyi bir şəkildə ona ibadət etmirlərsə, baxsınlar bu misala. Və bu kimi digər misallara Quran-ı Kərimdə ibrət alsınlar, öz rəblərinə üz tutsunlar, tövbə etsinlər. Həqiqətən də Allah tövbələri qəbul edəndir. Allah rəhimli və mərhəmətlidir. İnsan baxmayaraq şirk ən böyük günahdır. Bağışlanmaz bir günahdır. Qiyamət günü müsəlman, tək Allaha ibadət edən bir şəxs. Öz Rəbbinə qarşı nə boyda, nə qədər günahlarla gəlşə Allah istəsə bağışlayacaq.
Ən azından Allah onları sonunda cennete salacak. Ancak o kəslər ki şirk əhlidir, Allah'la yanaşı başkalarına ibadet edir və yaxud şəriətin buyurmadığı bir şəkildə vasitələr tuturlar, onlar nə qədər salih əməllərlə gəlsə belə cəhənnəm əhlidirlər ki, cəhənnəm əhlidir. Əksinə orada əbədi olaraq qalacaqlar. Allah subhanahu taala bizləri bu cür aqibət sahibləri olmaqdan gözləsin. Və Allahdan qorusun. Və Allahdan istəyirik ki, bizləri tək olan Allah'a layiqincə ibadət edən şəxslərdən etsin və ibadəti Muhammed sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi bir şəkildə ona ibadət etməkdə bizlərə yardımcı olsun. Və salatu və selamu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və cma'in və axiru da'vana enilhamdülillahi rabbil aləmin. Subhanək Allahümme və bihamdik. Eşhedü en la ilahe illə ənt. وأستغفرك وأتوب إليك بعزتك لأغوينهم أجمعين إلا عباد